3. yılda Qarabağa gitmişəm, döyüşlərdə iştirak eləmişəm. Ağdam Güllüdə kəndində yaralanmışam. Araqçıda xalqı xidmətdən özüm gəlib könüllərdə yer vermişəm. Səlyar öncəraki bankomatına vaxt getdim. Çota götürmək üçün məndən pul istədilər. Hirsimdən getdim Ağdı qabılda, Ərdiyadın Ağdı qabıldan getdim. Döyüşə? Döyüşə. Ondan sonra da ki, hal verir, ayağımın biri tabanı işləmir, biri kəsilir, qolum işləmir. Siz gözünüzə görürsünüz, çox pis vəziyyətdə yaşayıram. Rayon icra hakimiyyətinə gedirəm, ərazi nümayəndəsinə deyirəm, heç bir köməkliyi eləmirlər. Baxmırlar da, açıq-açıq, deyirlər ki, sizə məcbur yollamamışım. Rayon icra hakimiyyətinə getmişəm ki, mənim ayaqqabım cırılıb, gedib ona Bakıda titirməliyəm. Mənə deyir ki, nə pisdir, ləhəmsiz yeri keçmişsiniz. Rayon icra hakimiyyəti. Kimə də dərdimizi deyirik, heç kim baxmır. Rayonda xəstəliyə qarşı da maddiyyət, neçə xəstəxanada maddiyyətin dəvə dərman yazıblar, imkanım yoxdur. Bir dənə dərman ki, 32 manata olacaq da, bunu mən əlin nə tər ala bilərəm birinci qurum. Hələ 3 dənə dərmanım qalır. Ala bilmirəm, imkanım yoxdur. İmkanım da yoxdur ki, gedim ya bunu kəstirim, attırım oyca, ya da ki, buna bir maddiyyət. Yoxdur. Da altına baxım, işim gedir. Bu ağrılar verir bu ayağınızın vaxt altında. Bunun ağrılarına mən ilə vaxt olur, gecələr yata bilməm, səhərə kimi. Mənə deyirlər, böyrəyini daşı götürməkdən ötürü böyrəyini kəsilməz, götürməz. Olsun yarım çıxam. Yarım çıxam, böyrəyini də götürülsə, mən təmiz yarım çıxam. Mən onda qəbir qatına aparsınlar, batırsınlar da. Müalicə deyir onun müalicə, imkanım da yoxdur müalicə. Müalicədə imkanı yoxdur, nənə ilə. Yəni iki variant var da, ya böyrək götürülməlidir, ya da müalicə olunmalı. Adi bir dərman ki, 32 manata olacaqsa, bunu mən necə ala bilərəm? Kurs-kurs malı mağazı. Bir dəqiqə, bu da resept də var burada. 4 dənə dərmanı alınmalıdır, birini almışam, 2 qalır. 3 dənə xəstəxanada olmuşam. Baxmırlar, rayonda gedirsən, deyir, dəvə dərman yoxdur, bizə vermirlər dərman. Baş həkimin də yanında olmuşam, icra hakimiyyətində də olmuşam ki, dəvə dərmana görə kömək edin, dəvə dərmanımı açam utalım. Baxmırlar. 229 manat pensiyamızı, 167 manatda sosial yardım verilir, prezidentə qayıtıb oldu. Bundan başqa gəlir mənbəniz yox? Başqa heç bir yerdən gəlirim yox. İşləmək qabiliyyətiniz yox? İşləmək düzdür bu da. Bu necə işləyə bilərəm? Ərazi nümayəndəsi deyirsən, mən deməmişəm ki, etmişəm Qarabağ. Dünən iki uşaq gəlib ərazi nümayəndəsi olub, rüşvət xorun geçəsi, bir məsələ yollamamışam ki, Qarabağ, getmirdim. Neçə vaxt yaşayırsınız, bax bu bir otaqlı? 20 ildir. 20 ildir. Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi tərəfindən düşürür. Sağ olsun prezidentimiz, bunu bir şeydə edir. Çoxsa evi tikilir. İndi başlayır. Qeyd olsa başlayırlar. Ancaq mənim bir yerdə şəxsən, mən özüm canım salamat olmayandan sonra neyinlə mənim oydu? Mən özüm salamat gedib yoruşa bilməyəndən sonra, böyrəyim bir şey olandan sonra mənim oydu mənim əlimə.